ayının artıq axırlarıdır. Payız özünü göstərməyə başlayıb. Hava tutqundur, səhər günəş olur. Gün ortaya kimi sonra tutulur. Mən də fürsətdən istifadə elədim. Çıxdım biraz dağları gəzməyə. Yaxşı sərindir. İnsanlar da qışa hazırlaşırlar. Əkinlər biçilib. Artıq indi qoz və fındığın yığılması işləri gedir. Və belə bir video çəkmək istəyirəm sizin üçün. Çünki məşhur bir bulaq var bu ərazidə. Adı Əli bulağıdır. O vaxtdan belə işitmişik Əli bulağı. Çox nəinki kənddə məşhurdur, ya qonşu kəndlərdə məşhurdur, həm də belə deyək də, bu kəndlərə qonaq gələnlərin dilində də dastandı bu Əli bulağı. Müxtəlif adları da var, bəzən Kamal bulağıdır deyirlər, çünki sonra Kamal adlı kişi oranı təmir eləyib bir müddətdən sonra Daşlı bulağıdır deyirlər. Amma əsl adı Əli bulağıdır. Bulağın yaşı bir əsrdən çoxdur deyilənlərə görə. Çünki ta Sovet illərindən, dövründən bu bulaq burada var və gördüyünüz bu ərazilərdə vaxtilə geniş alma bağları olub. Hansı ki, az öncə göstərdim, boş ərazilərdir indi. Təsərrüfatlar olub, tarlalar olub və insanlar sərinləmək üçün belə bir su çıxdığını görüblər yerdən və burada bulaq tikiblər. Yəqin ki, ehtimallara görə həmin Əli adlı kişi buranın təməlini qoyub ki, onun da adını daşıyır bu bulaq. Elə uşaqlıqdan mən bu ortada gördüyünüz masanı burada görmüşəm, dəmir masadır. Hazırlayıb qoyublar insanlar üçün. Bir neçə tərəfdən yol gəlir bura. Düzdə aşağıda biraz xoşa gəlməz mənzərə var, çünki yayda insanlar sərinləmək üçün gəlirlər bura, yiyib içirlər və ətrafı zibilləyirlər. Baxmayaraq ki, təbiəti qorumaq, öz təmizliyimizi qorumaq hər kəsin borcudur. Necə ki, istirahat eləyirik, elə də təbiəti qorumalıyıq. Və dəmir masa buradadır. O vaxtdan elə mən ağlım kəsəndən, belə deyək, bunu burada görmüşəm. Həm oturacaqlar, həm masa, amma bir ayağı sınıb. Təbii ki, o qədər insanlar gəlir, istifadə olunur. Amma bərpa olunmur hələ ki. Belə sözlə izah edə bilməyəcəyimiz bir sərinlik var burada. Yayın ən yüksək istisində də bura gəlsən, bu sərinlik var. Bulağın isə, belə deyək, suyunun sərinliyi, dadı çox məşhurdur, həddindən artıq məşhurdur. Çünki suyun içində 30 saniyədən çox əlivi saxlaya bilmirsən. Çünki o qədər soyuqdur ki. Hətta biz uşaq olanda yarışa da girirdi uşaqlarla. Kim çox saxlasın suyunu, suyun içində əlini. Elə o vaxtdan da bu formadadır. İki daşla hörülüb bir müddət əvvəl, sonra dolub. Təbii ki, yarpaq zad dolur üstü açıq olduğu üçün. Sonra təmizlənir. Əvvəl dibi heç görünmürdü, amma indi görünür, bilmirəm kadrda görünür yoxsa yox. İndi görünür dibi, çünki yarpaqlar doluşub. Ağac budaqları qırılıb, tökülüb. Amma suyu çox dadlıdır, çox soyuqdur həm də. Belə Əli bulağından bu qədər. Orada da